2022-ci ilin yanvar-iyun aylarında Azərbaycan iqtisadiyyatında muzla çalışan işçilərin orta aylık nominal əmək haqqı əvvəlki ilin müvafiq dövrünə nisbətən 14% artaraq 831 manat olub. Dövlət Statistika Komitəsinə istinadən xəbər verir ki, iqtisadiyyatın mədən çıxarma sənayesi, maliyyə və sığorta fəaliyyəti, peşə, elmi və texniki fəaliyyət, eləcə də informasiya və rabitə sahələrində orta aylık nominal əmək haqqı daha yüksəkdir.